Plan bizim həyatımızın hər yerində var. Bindi ümumiyyətlə planlaşdırmadan danışıramsa, planlaşdırmanın kökündəki plan sözündən danışıram. Hə, möhkəm danışıram, müəllimə. Yəni möhkəm danışıram ki, hamımız da eşidəsiz. Hə, plan bizim gündəlik həyatımızda hər yerdə var. Məsələn, sabah harasa getmək istəyirsiniz, düzdür? Aha. Sabahki işlərimizi bu gündən biz görürük ki, sabahki işlərimizi bu gündən biz planlaşdırırıq ki, mən sabah bunu edəcəm, bunu edəcəm və işlərinizi planlaşdırdıqdan sonra başlayırsınız, amma nağarmağa, sabah gedəcəyiniz yerə çatmağa, vaxta gedəcəyiniz yerə nə üçün ulaşmağa, belə deyək, töklər demişkən. Hə, plan bizim həyatımızın daha da ə, asanlaşdırır, əziz müəllimlər. Yəni bizim işlərimizi axıcı edir, əlavə vaxt itkisinə yol vermir. Yəni qabaqçıdan bilirik ki, bu və ya başqa işlərimizi ardıcilliklə görəcəyik. Eləcə də dərsdə də belədir, əziz müəllimlər. Yəni mənim əgər sabah dərsim varsa, mən onu bu gündən planını hazırlamalıyam. Və sinifə daxil olum, oldum. A, mən sinifə daxil oldum. Nə edəcəm? Yəni ə, sinifə daxil olanda müəllim nə edəcək? dərsimi necə keçəcəm? Dərsimin sonunda şagidlərim hansı nəticəni əldə edəcək? Yəni bu kimi məsələləri müəllim plan hazırlayarkən düşünür. Deməli planlaşdırmanın əziz müəllimlərimiz iki növü var. İllik və bir də gündəlik. İllik planlaşdırmanın digər adı prospektiv planlaşdırma, gündəlik planlaşdırmanın digər adı cari planlaşdırma. Həssət bu testə düşür. Ona görə mənə diqqətlə qulaq asın. Birinci istəyirəm illik planlaşdırma haqqında, yəni prospektiv planlaşdırma haqqında sizlə ətraflı tanışam. Ümumiyyətlə yadıza saxlayın ki, biz sinif üzrə nəticələrə baxaraq illik planlaşdırmanı hazırlayırıq. Bir ilin sonunda şagirdin əldə etdiyi nailiyyətlər əsasında müəllim illik planlaşdırmasını hazırlayır. Təkrar edirəm, bir ilin sonunda, yəni sentyabrdan ta ki məktəbin bağlandığı günə qədər biz Yəni ilin sentyabrdan məktəb bağlanana kimi ilin sonuna qədər şagirdin əldə etdiyi nailiyyətlərini illik planlaşdırmada öz əksini tapır. Sonra müəllim sinif üzrə nəticələrə baxır və planını hazırlayır. İllik planlaşdırma, əziz müəllimlər, necə olur? Bax bu sual məsəl sizə verə bilər. İstər müsahibə mərhələsi olsun, istər normal olsun, testlərdə düşsün. Biz illik bizim illik planlaşdırmamız necə olmalıdır? A. Dərs ilinin əvvəlində müəllim tədris ili başlayana kimi, bax dərs başladı. İndi bizə sentyabrın 15-i başlayır, iyunun neçəsi qutarır məktəb? Əvvəl mayın 31-i indi bilmirəm. İyunun neçəsi? 14-ü. Helə olur deyəsən, ay sağ ol. Deyək ki, dərs ilinin əvvəlindən müəllimin tədris ili başlayana kimi illik planı hazır olmalıdır. Nə deməkdir? Yəni dərs ilinin əvvəlindən, ümumiyyətlə yadınızda saxlayın ki, illik planda bir il ərzində görüləcək işlər təsəvvür olunur. Ümumiyyətlə biz məktəbə hələ başlamamış, sentyabr ayı başlamamış, biz Əvvəldə məktəbə gedirik də, bilirsiniz, müəllimləri sentyabr ayının 15-i getmir, tez gedir. Biz gedmə gedirik, nə üçün gedirik? Yəni elə bilirik ki, bu bizə elə-belə məktəbə çağırır, əslində biz gündəliyimizi hazırlamağa gedirik. Gedirik gündəliyimizi yazırıq, tərtib edirik, hazırlayırıq. Hə, artıq məktəbin sentyabrın 15-i dərsə gəldikdə mənim gündəliyim hazır olur. Hazır şəkildə, ürəyim rahat şəkildə sinifimə də girirəm, bilirəm ki, mən ilin sonunda şəraitlərdən hansı nəticəni əldə edəcəm. Aha. Ümumiyyətlə planı təsdiq edir məktəb direktoru. Bax sizə sual verərlər, gündəlik planlaşdırmanı təsdiq el. Ümumiyyətlə hər ilikdə gündəliyi kim təsdiq edir? Məktəb direktoru. Direktordan əvvəl metod birləşmə səfri baxır. Görür burada nə səfliklər var. Qoyur qabağına bir-bir incəliyir. Sonra zavuç baxır, yoxlayırlar. Ən sonda direktorumuz imzasını çəkir, Təhsil Nazirliyinin möhrünü vurur, artıq verir. Yəni peçatını vurur, verir sənə. İllik plan bizim il ərzində sentyabr ayından iyun ayına qədər keçəcəyimiz bütün dərsləri özündə əks etdirir. Bu nə oldu? İllik planlaşdırma. İndi gəlin görək illik planlaşdırmada nələr qeyd olunur. Əziz müəllimlər, birinci tədris vahididir. Tədris vahidi o deməkdir ki, yəni bölmənin adı. Mənim keçəcəyim bölmənin adı tədris vahidi deməkdir. Bəzən mərmələrdə ki, o məmə tədris vahidi nədir? Bölmənin adı. Sonra standart. Yəni standartdan biz reallaşdıra biləcək qədər də istifadə edə bilərik. Sonra mövzular, inteqrasiya, resurs, qiymətləndirmə, saat və tarix. Aha. İndi siz mənə sual verə bilərsiniz ki, ay müəllimə. Qadan alım. İllik planda qeyd olunur. Bax, bəzən testlərdə salırlar sizi çaşdırmaq üçün. İllik planda qeyd olunur diaqnostik qiymətləndirmə. Formativin adında çəkə bilərsən, çəkmədə bilərsən, vacib deyil, amma illik planlaşdırmada əsas qeyd olunan diaqnostik qiymətləndirmədir, bir də kiçik summativ qiymətləndirmə. Əziz mərmələr, testdə düşəcək. İllik planlaşdırmada biz nəyi qeyd edirik? Yəni o qiymətləndirmə hissəsində bir diaqnostiki qeyd edə bilərik. Bir də kiçik summativi Ə indi mən sual verəsiniz ki, müəllimə böyük summativi niyə yox? Biz böyük summativin vaxtını axı bilmirik. Böyük summativ kim tərəfindən vaxtı verilir? İndi inşallah keçəndə deyəcəm. Məktəb rəhbərliyi tərəfindən. Mən böyük summativi nə tələ orada qeyd edə bilərəm. O tarixi məktəb direktoru qoyur, biz də onu əməl edirik. Ona görə yadınıza saxlayın ki, sabah testə düşsə ki, müəllim illik planlaşdırmada hansı qiymətləndirmələr qeyd edilir? Deyirsiniz ki, diaqnozik, diaqnostik və kiçik summativ. Bəs, əziz müəlliməm, ə, böyük kiçik summativ bir də diaqnostik deyək formatını qeyd edə bilərəmmi? Bəli, istəsən edərsən, istəsən etmərsən. Aydındıma? Arz ay, sağ ol. Bu oldu bizim əsas qaydağımız. Ümumiyyətlə bir şey qeyd etmək istəyirəm ki, hər məktəbin özünə uyğun qiymətləndirməsi olur. Bəzən müəllimlər mənə sual verir ki, ay müəllimə, ola bilər ki, məsələn, orada biz inteqrasiyanı yazmırıq. Məsələn, illik planlaşdırmada ay müəllimə, mən inteqrasiyanı yazmıram, resursu yazmıram. Ə, Amma mütləq olaraq bilin ki, standartla mövzunun adı, qiymətləndirmə, saat və tarix qeyd olunmalıdır. Hər məktəbin özünə uyğun planlaşdırması olur. Yenə deyirəm, standartla, bax diqqətlə qulağasız, mən sizə bunu elə-belə -elə demirəm, amma bax gündəliyinizi əlinizə götürün, görəsiz ki, fərqlidir. Çimnaz müəllimə şəkilə yaşayır, ilahi müəllimə başqa bir qəbələdə yaşayır, düzdürmü? Görün indi çimnaz müəllimənin, ilahi müəllimənin gündəliyi eynidirmi? İllik gündəlik xeyr. Jimnaz müəllimə bəkədə heç orada inteqrasiyana resursu qeyd etməyib. Əslində o vacib deyil. İntegrasiyanın resurs hissəsini qeyd etməsəz də olar. Əsas nəyi qeyd etməliyik? Standartı, sonra qiymətləndirməni, tarixi, saadı, bir də mövzunun adını. Bilin ki, illik planlaşdırmada bunlar mütləqdir, amma resursla, deməli, inteqrasiya vacib deyil. Həm əlavə edə bilərsiz, həm də Ə, bax indi onu deyəcəm məmmə, səbirlo ol tərənamam, onu da deyəcəm. Hə, bir də sual verə bilərsiniz ki, müəllimə, bəs standart və mövzunu biz hardan yaza bilərik? Qəşəng maraqlı sualdır. Bəs orda ay məmə, sən gündəlikdə kodlar yazırsan. Aha. Bəli, bəli, sən orda kodlar yazırsan. O kodları hardan əldə edirsən? Mən o standartı necə yazım, nəcis də planlaşma? İndi məmə mən sual verirəm. Əziz müəllimə, o bizim yadda saxla. Metodik vəsaitimiz var da, bizə verilir dövlət tərəfindən hazır şəkil. Bəs biz oradan götürürük. Ordan həmin o standartı hazır şəkildə götürürük. Baxırıq ki, aha, burada belədir və onu götürüb gündəliyimizə yazırıq. Aydındı müəllimə, indi bildin? Bax bu qədər. İllik planlaşdırma haqqında bu qədərdir. Elə bir qlobal bir dərs deyil. İllik planlaşdırma haqqında bunları vacib bilisəniz kifayətdir. Bəli, bəli, çəkirəm YouTube. Sonra Sonra indi gəlir gündəlik planlaşdırma. Gündəlik planlaşdırmanın digər adı cari planlaşdırmadır. Dərsə sonuna baxaraq biz planımızı hazırlayırıq indi bax gündəlik yəni bir dərsin sonunda bir dərsdən başlayıb dərsin sonuna qədər mən baxıram və planımı hazırlayıram. İndi gəlin görək, bax əsasən adətən testdə dərsin məqsədi, qiymətləndirmə və öyrənmə fəaliyyəti sözünü görsən, bilin ki, bu gündəlik planlaşdırmanın tərifidir. Ümumiyyətlə gündəlik planlaşdırmada nələr var desək, desiniz ki, müəllimə standart var, mövzu var, dərsin məqsədi var, üsul vasitələr var, öyrənmə fəaliyyəti var, təhsil formaları var, resurslar var. Ümumiyyətlə bunların hər biri hara aiddir, əziz müəllimlər? Hara? gündəlik planlaşdırma. Gündəlik planlaşdırma daha asandır. Çünki burada biz gündəlik gün ərzində edəcəyimiz bütün işləri qeyd edirik. Aydındı mı? Hə, ola bilər ki, sizə sual verərlər ki, ay müəllimlər, tədrisi üç mərhələ kimi təsəvvür etsək, necə təsəvvür edərsiz? Yəni biz tədrisi, tədris nədir? Məktəbdə keçilən tədrisdə dərs. 1-ci dərsin hazırlığıdır. Öyrənmə və öyrətmədir. Öyrənəndən sonra qiymətləndirmədir. Bunu yadınızda saxlayın. İndi mən sual verərəm. Ay müəllimə, biz dərsini niyə planlaşdırmalıyıq? Bizim niyəyimizə lazımdır? İndi qulaq asın. Sabahkı dərs in axıcı olması üçün, nədən sonra nəyi edəcəyimizi əvvəlcədən bilməyimiz üçün. Müəllim hədəfinə daha tez çatmaq üçün özünə inam artır və auditoriya qarşısında daha ürəklə olur. Məsələn, birdə Sülfə məktəbə götürmüsən ki, bu Bağını açıb çarigarca sanki məktəbdə e, sinifində bir dənə yoxlama var. Aha, indi fikirləş. Sən gündəliksiz sinifə daxil olmusansan, planlaşdırmasız sinifə daxil olmusansan, səncə burada e, sən necə bir duruma düşərsən? Çox pis duruma düşərsən. Nə bilim, öz-özə pis olarsan, başlayarsan demək ki, ay uşaqlar, bugünkü dərsimiz nə idi? Məhsəb dünən nə keçmişdim. HPS-ə gedim, evdən hər hansı bir resurs və səs gətirərdim. Başlayardım, nə bilim, bunu keçərdim. Aha, pərt oldunmu? Məktəb direktorunun yanında. Amma bir də var, içəri gedirsən, görürsən ki, içəridə bir dənə ağsaqqal bir xanım və yaxud da kişi əyləşib, məktəbdən bir yoxlama gəlib də. Aha, ürək rahatlığı ilə planlaşdırmağa çıxardıb belə qoysan üzə də deyirsən ki, buyurun müəllimə yoxlayıram. Və onun planlaşdırmaya baxaraq mən gündəlik dərsimi keçirəm, istər gündəlik, istər də ellik. Aydındır? Əla. Bir də burada əsas vacib olan geriyə planlamadır. Bəzi müəllimlərdə geriyə planlamada e, necə deyim, çətinlik çəkir. Deyir, Ay Allah, bu geriyə planlama nədir? İndi əslində mən sizə izah edəndə görəcəksiniz ki, həqiqətən də geriyə planlama necə bir vacib şeydir. Diqqətlə qulaq asın. Belə başa sala bilərəm ki, siz evinizi təmir etmək istəyirsiniz. Ustanı gətirirsən evə. Ona yekun nəticəni deyirsən ki, mən məsəl üçün səndən bu işi istəyirəm. Yəni son nəticəni deyirsən. Ustada bunu bilməz. Deyirəm ki, mən otağımı belə istəyirəm. Və ya da şəkil göstədirirəm, video göstərirəm, nəsə bir şey göstərəm. Deyirəm ki, sonda mən bu nəticəni istəyirəm, ay usta, mənim evimi xahişlə belətik, düzdürmü? Ay sağ ol. Və ə, başlayır o öz fəaliyyətini ağırmağa və öz işini planlaşdırmağa. Planlayır da, ta, vsü, bilir ki, Əfsane Xanım mənə bunları dedi, öz işinə əvvəlcədən planlaşdırır və fəaliyyətini bilir. Sonra və ya xodda bir dərziyə gedirsən. Paltar titirmək istəyirsən. Desən ki, dərzi nəbilsin, nə bilsin sənin nətibdə paltar istəyirsən, gödə istəyirsən, uzun istəyirsən, rəhri istəyirsən. Dərzi sənə sual verir ki, xanım, siz necə paltar istəyirsiniz? Sən desən ki, və ya şəkil göstədirsən. Ola bilər hər hansı bir video göstərirsən. Desən ki, mən bu belə bir formada paltar istirəm, düzdürmü? O işini, planını əvvəlcədən qurur və fəaliyyətinə başlayır. İndi bax ümumiyyətlə yadınıza saxlayın ki, müəllimlər və yaxud o salona gedirəm saçımı kəstirmək istəyirəm. Mən bunları necə yazıram? Əziz müəllimlər. Yəni bunlar sizi loğridildə salıb sonra elmidilə keçəcəm. Və yaxud da salona gedirəm saçımı kəstirməyə. Oturan kimi ustaya demirəm ki, nə tərb elirsən kəs, düzdürmü? Əsas da qadınların yaralı yeri. Xeyr forma verirəm. Deyirəm ki, mənim saçımı xahiş edirəm elə kəskin və uzun olmasın, nə gödək olmasın, rəngli kəs və yaxud da ki, elə kəskin super olsun da, düzdür? Ay sağ ol. Bu nədir? Bu ümumiyyətlə o da bilir ki, hansı işi, əvvəldən işi bilir, əvvəlcədən işi bilir və fəaliyyətini hazırlayır. Bax, ümumiyyətlə yadınıza saxlayın ki, bax buların hər biri geriyə planlamada öz əksini tapır. Məsəl üçün, bax belə yazmışam ki, eləcə də dərsimizi planlaşdıranda məhz buna görə biz geriyə planlaşdırma deyirik. Yəni dərsin sonunda fikirləşirik ki, dərsimin sonunda biz şagirdə nəyə öyrədəcəyik. Şagird dərsin sonunda hansı nəticəni əldə edəcək? Nə tör ki, usta, eftikən, nə bilim, dərzi əvvəlcədən Bilirəm ha, hansı nəticəyə gələcək. Axı əfsanə buna deyibdi. Mən də bir müəllimə kimi dərsin sonunda hansı nəticəni əldə edəcəyimi əvvəlcədən məlumatım olur və əvvəlcədən ə, o haqqında bir biliyə sahib oluram. Dərsə sonu fikirləşəndən sonra digər komponentlər haqqında düşünürəm. Əvvəlcə fikirləşdiyim nə olur? Nəticə. Yəni fikirləşirəm ki, ay Allah, mənim görən dərsin sonunda nə nə nəticə əldə edəcəm? Düzdürmü? Birinci nə fikrə aşiram, nəticəyə. Ümumiyyətlə yadımıza saxlayın ki, planımızı hazırlayarkən istər ki illik planlaşdırma olsun, istər gündəlik planlaşdırma olsun, fərq eləmir. Eləcə də nəticələr əvvəlcədən müəyyənləşdirir. Hər ikisində əvvəlcədən mən bilirəm ki, mənim şagirdim il ərzində və ya da gün ərzində hansı nəticələri, nə zaman və necə əldə edəcək. Aydındırmı? Sonra, sonra həmin nəticəyə çatmaq üçün qiymətləndirmə üsulları və vasitələrindən istifadə. İndi nə, nəticəni bilirəm. Düzdürmü? Bilirəm ki mən sonda hansı nəticəyə əldə edəcəm. İndi nəticəyə çatmaq üçün mən hansı qiymətləndirmə üsul və vasitələrini istifadə edəcəm. Yəni ə, mən indi o qiymətləndirmə üsulu və vasitələrini istifadə etməyə gedirəm ki, şagirdin birini uğtuya çıxardım. Bugünkü məsəl üçün sinifə getməmişdən qabaq hər hansı bir tapşırıq vermədən istifadə edirəm. Mən bilm, hər hansı bir iş üsulundan istifadə edirəm ki, mən o şagirdən həmin nəticəni nağarım, alım, görüm bu şagird hansı nəticəni əldə edib. Tapşırıq vermə olsun, hər hansı bir iş üsulu olsun, iş forması olsun, onu verərək şagirdin fəaliyyəti nağarıram, necə qavradığını üzə çıxartdıram. Və sonra yenidən nəticəyə çatmaq üçün fəaliyyəti müəyyənləşdirirəm. Ümumiyyətlə geriyə planlaşdırmada ilk olaraq biz baxırıq təhsil nəticələrinə. Təhsil nəticəsi nədir? və ya hoxda dərsin sonunda şagidlərin hansı bilik bacarıqlara sahib olacaqları haqqında nəticələri əvvəlcədən müəyyən etmək. Yəni ki, mən dərsə girməmiş məsələn 5-ci sinif veriblər vəslə müəllimə. Mən bilirəm ki, 5-ci sinifin sonunda hansı nəticələrə əldədirəm. Çünki əvvəlcədən məlumatım var axı. Əlimdə planım var, düzdürmü? Sonra qiymətləndirmədir ki, şagid nəyi öyrənməsi ilə bağlı informasiyanın əldə edilməsi. İnformasiya nədir? Yəni dəlil, sübut. Məsələn, əliyəm başı gəlin məndən soruşur ki ay müəllimə mən uşağım nə tər oxuyur indi qulağası mən qiymətləndirmə aparmadan tapşırıq verib uşağın səviyyəsini yoxlamadan bilmədən ki bu uşaq nə tər oxuyur mən valideynə nə tər deyim ki sənin uşağın beşlikdir və ya üçlükdür deməli mən qiymətləndirmə aparmalıyam amma ədalətli düzgün qiymətləndirmə aparmalıyam da nəyinsə hesabına yox qiymətləndirmə aparmalıyam əlimdə dəlil olsun sübut olsun fakosun ki sərsəpin valideyn gəlib deyəndə ki mənim uşağım niyə iki yazmışam dedim ki bax sənin uşağın tapşırığı budur can uşağım belə yazıbdı. Aydındımı? Deməli, ikinci geriyə planlaşdırmada qiymətləndirmədikə hansı ki bizdə öz əksini tapır. Üçüncü. Ümumiyyətlə yadınızda saxlayın ki, üçüncü isə öyrənmə fəaliyyətidir. Bax, yenə deyirəm, geriyə planlamaya daxildir birinci nəticə, bax ola bilər testə düşər. Təhsil nəticələri, təhsil nəhçələri nə dedik? Dedik, əvvəlcə biz tanış oluruq ki, sinif və yaxud ki şagird hansı nəticəyə ilin sonunda çatacaq. Qiymətləndirmə, məsələn, özümüz üçün bir növ fakt dəlildir. Mən uşağa tapşırıq verim, hər hansı bir iş üsuluna iş formasına istifadə edirəm uşağa qiymət yazıram. Faktı əlimdə, sübut. Sonra isə gəlir öyrənmə fəaliyyəti. Məellifə şagidlərə verilmiş nəticəyə çatmaq üçün sinif daxili və sinifdən kənar etdiyi fəaliyyətlər, tapşırıqlar, hamısı öyrənmə fəaliyyətidir. Bu isə sabah sinifdə mənim görəcəyim işlərdir. Bax, onlar ki sizə sual verərlər ki, öyrənmə fəaliyyəti nədir? Mənim sabah məktəbin içində sinifdə gördüyüm işlərdir. Mən bu qəsəfdə hansı işləri görəcəm? Hansı resurslardan istifadə edəcəm? Hansı öyrənmə fəaliyyəti üzrə şagirdləri qavradacam? Bu da olur öyrənmə fəaliyyəti. Ümumiyyətlə yadda saxlayın ki, ola bilər testə düşər. 3 də, üç hansı idi? 3 öyrənmə fəaliyyəti. 2 də, 2 hansı idi? Qiymətləndirmə də birdən aslıdır. Yəni nəticədən aslıdır. Ola bilər testdə sizə sual verər ki, e, deməli, e, bəzən olur müəllimlərə çatdırır, öyrənmə fəaliyyəti e, deməli qiymətləndirmədən aslıdır. Xeyr. Öyrənmə fəaliyyəti də, qiymətləndirmə də nəticədən aslıdır. Mən nəticəni əvvəlcədən bilirəm ki, ona uyğun qiymətləndirmə tərtib edirəm və ona uyğun da öyrənmə fəaliyyəti müəyyən edirəm. Aydındırmı gözəl müəllimlər? Testdə bu şeylərə rast gələcəksiniz. Belə Bu da oldu bizim ə, planlaşdırmamızın birinci hissəsi çox asan da bir dəsti. Mən yazdığım PDF-dən kənara çıxıb heç bir şey oxumursunuz, bu qədər. Ə, bir də